Aziz tamaşaçılar, bu Mirak Medya abone olmayı unutmayın. Salam, nəzir qutularına Allah rızası üçün nəzir atıb, yetim yesirə çatmasını diləyən, amma bu pulların Çexiyə büdcəsinə getməsindən bixəbər olan xeyrxah və qeyrətli xalqım. Bu mirangın bugünkü sayında dinin və biznesin vəhdətindən, manatın qatilindən və dırnaqarası kişilərdən danışacaq. Başlayaq. Azərbaycanın hakim elitası Çexiyə Respublikasını özünün istirahat zonasını çevirib desək yanılmarıq. Onlar orada təkcə tarixi abidələrlə bol olan ölkəyə baxmağa, dincəlməyə yox, həm də biznes qurmağa gedirlər. Azərbaycanın zəngin rəsmiləri Çexiyada şirkətlər qurur, torpaqlar alır, otellər və villalar tikdirir. Bu Çexiyə sevgisinin mərkəzi isə Karlovy Vary şəhəridir. Məmurlar üçün Karlovy Vary təkcə biznes qurmaq yox, həm də çikli pulları gizlətmək üçün çox gözəl məkandır. Çex senatoru Jan Hornik müsahibələrinin birində bildirmişdi ki, azərbaycanlılar Karlovy Vary-ni çox gözəl tanıyır. Çünki Azərbaycan hökumətinin yarısı burada qalır. Bu investorlardan ikisi isə millət vəkili Cavanşir Paşazadə və onun qardaşı Allahşükür Paşazadədir. Mülkiyyət hüququ reyestrinə görə qardaşlar Karlovy Vary-da yerləşən Aynur KV şirkətinin sahibidirlər. Şirkət MMC Kimis Qropova 36001 ünvanında qeydiyyatdan keçib. Aynur KV qrupu avtomobillərin leasingi və kirayəsi, daşınmaz əmlak alqı-satqısı ilə məşğuldur. Aylıq gəliri 1 milyon kron, yəni təxminən 100 min manatdır. Bu şirkət Karlovy Vary-nin mərkəzinə baxan yüksəklikdə və regionda ən məşhur mehmanxana olan Imperial Otelin yaxınlığında Lubisina 21-20 ünvanında yerləşir. 200-250 metr uzunluğu olan yaşayış kompleksinin də sahibidir. Yaşayış kompleksində 100-ədək mənzil var. Şeyxin bu şirkətdə şəriki Marketa Şişakova adlı çex qadınıdır. İxtisasca həkim olan bu xanım heç bir sərmayə qoymadan Allahşükür Paşazadənin şəriki olub. Bu qadının valideynləri isə 3 şirkətə sahiblik edirlər. Allahşükür Paşazadənin də müxtəlif biznes sahələri ilə əlaqələri haqda bugünə qədər müxtəlif məlumatlar yayılıb. Əsasən ölkəyə ixrac olunan tərəvəz məhsullarının şeyxin inhisarında olduğu bildirilir. Allahşükür Paşazadə bir qayda olaraq belə məlumatlara münasibət bildirmir, bildirəndə isə ortaya sübut qoyulmasını istəyir. Onun bu sıradan olan açıqlamalarının birində stat. Bəzən mənim adımı şüşə, armatur, alma, soğan və kartof biznesi ilə məşğul olan şəxs kimi hallandırırlar. Bunların heç biri həqiqətə uyğun deyil. Bir şey haqqında danışanda ortaya sənəd sübut qoymaq lazımdır. Dokument. Müalicə məqsədi ilə gəldiyi Krot şəhərindəki kompleksində özü üçün hazırlanmış 6 otaqdan ibarət lüks mənzildə qalan şeyxin bu şəhərdəki mülkü təkcə mənzili kompleksindən ibarət deyil. Belə ki, onun qardaşı Cavanşir Paşazadə ilə şərikli bir neçə oteli olduğu deyilir. 20-ci əsrin əvvəllərində tikilmiş bu otelində Knyaz Pavel, bəstəkar Richard Strauss, Hind maharacaları və Hollywood ulduzları yaşayıblar. Allahşükür Paşazadə Türk biznesmen Efsen Foundation-ın sahibi olan Ali Efsen ilə qudadır. O, Misirin keçmiş lideri Hüsnü Mübarəkin inanılmış adamı Hüseyin Salemin çikli pullarının yulması əməliyyatı ilə əlaqəsinə görə məhkum edilib. Kürəkəni Azərbaycanın İsveç, Norveç krallıqlarında və Finlandiya Respublikasında fövqəladə və səlahiyyətli səfir vəzifəsindən geri çağırılan Adış Məmmədovdur. Şeyxülislam Hacı Allahşükür Paşazadənin Karlovy Vary-dakı mənzil kompleksinin görüntülərini Almaniyada yaşayan bloger Tural Sadıqlı görüntüləməyi bacarmışdı. Nəzir qutularındakı pulların şeyxin cibinə getdiyi iddialarına isə şeyx belə cavab vermişdi. Mənim əgər ehtiyacım olsa deyərəm ki, bu yer mənimdir, bu yer mənimdir. Hamısı iftira, yalan. Bu qədər yalan olan, şeyx haqqında deyilən sözlər. Baxın görə burada oturan adamlar, şeyxin nəzir qutularına bir əcadı var. Hamısı nəzir qutuları sizin əlinizdədir. Əgər belədirsə, o sizə deyir bunu. Mənim bir dəfə bunlara qatışacağım varmı, yoxmu? Yəni, bunlara da biz öz cavablarımızı verməliyik. Gələk mətləbə. Ötən həftənin qalmaqallarından biri Allahşükür Paşazadənin Çexiyadakı mülkləri ilə bağlı oldu. Şeyx andaman edirdi ki, vallah, billah, Həzrət Abbas haqqı mənim Çexiyədə heç bir şeyim yoxdur. Sadəcə bahalı müalicə alıram və salam. Xətrimi istəyənlər mənə hörmət əlaməti olaraq 25 kvadratlı bir namaz otağı inşa edib verdilər ki, ibadət elə, ya şeyx. Ayıbdır, vallah, ayıbdır. Bütün Qafqazın şeyxinə 25 kvadratlı hörmət
nə bilim əşi, əl qərəz. Sonradan Çexiyə Ədliyyə Nazirliyinin saytının üfüqündən bir vəh gəldi ki, sən demə şeyhin doğrudan da adına heç bir şey yoxdur, çünki hər şeyi keçirib oğlu Məhəmmədin adına. Adı çəkilən ölkənin dövlət reyestrində Allahşükür Paşazadə Çexiyanın Karlovarı Krot şəhərində yerləşən şirkətlərinin qeydiyyatını Almanya hicrət etmiş oğlu Məhəmməd Paşazadənin adına rəsmiləşdirib. Sözün birini qoyub, o birini danışın. Elə həmin müsahibəsində Abil Məhərəmov məsələsində toxunan şeyx bildirib ki, onun təyyarəsində içki filan olmayıb. Mişan Ağayev isə deyir ki, ətağa cəhdli Abil Məhərəmov orada bir millət vəkili ilə pəncə-pəncə vururmuş. Sosial şəbəkələrdə yayılan söz-söhbətlərə görə bu millət vəkili Siyavuş Novruzov olub. İmanımı yandıra bilmərəm, sübutum yoxdur. Təyyarədə mən və Realın çəkiliş qrupu olub. Hər şey deməyəcəm, sadəcə onu deyəcəm ki, bəli, Abil Məhərrəmov bir millət vəkili ilə şeyxin də uçduğu təyyarədə spirtli içki qəbul edib. Həmin o millət vəkilinin təkidi ilə. Sualı həmin o uşaqları öyrədib əlinə molotov kotleti, kokteyli verən, əlinə daş verən, dəmir parçası verən, polisin üzərinə göndərən adamlara ünvanlar. O da deyilir ki, Abil Məhərəmov o qədər içib ki, nə şeyx tanıyıb, nə qudasını, hətta ora İspan polisi də gəlməli olub. Müsaadenizle birkaç kelime söz ifadesinde eşek ihtiyacım var. Efendiler, sükut ediyorsunuz. Acaba müsaade vermek istemiyorsunuz mu? Efendiler, bir de cevap vermeyecek olursanızsa bu mübhem sükutunuzu kendim için böyle bir hakaret edeceğim. Doğrudan da bayrağımız yox imiş. Məclisdə əməlli biabırçılıq olub, orada olub. Dini bir tədbirdə insanların müsəlman ölkəsindən gələn Abil Məhərrəmova tamaşa etməsini görmək istərdim. Hacı ha, mənə şərab bihə. Başlayın mübahisə və sonra Abil müəllim bir dayılıb ki, 19 illik yarlı yaraşıqlı, xallı xalçalı, par-par parıldayan mebelli kabineti əldən getdi. Yaxşı, o mənim kabinetimi görmüşsən də. Bəli. Yarlı yaraşıqlı, yarlı yaraşıqlı, xallı xalçalı, xallı xalçalı. Yaxşı divan, divan, qınıslı, qınıslı. Par par parıldayan neydi? Par par parıldayan neydi? Olar ne olur? Dayı parıldadın, ha? Belə bir deyim var, fil qulağında yatmışsan. Biz deyəsən, yatmış filin qulağında yatmışıq. Nə fil ayılır, nə də biz. Ayılmağa və həqiqətləri görməyə qorxuruq. Yatmaqla ömür uzanmır, atan balası, qısalır. Bu qısa ömrümüzü insan kimi yaşamaq hər birimizin haqqıdır. Haqqımızı istəmək də bizim haqqımızdır. İstəmiriksə, günah bizim özümüzdədir. Çox yatmamaq, çox düşünmək, haqqınıza və xalqınıza sahib çıxmaq arzusuyla özünüzə yaxşı baxın. Məmurlar imkan versə.